Yuvam derelayazda, obam derelayazda, mən köçdüm daşa döndü, babam derelayazda. Gözümdə yaşım ağlar, qohum qardaşım ağlar, viranə qalıb yurdum, torpağım daşım ağlar. Gör qonşum aram oldu, canımda yaram oldu, murdar əli dəyəndən kürəyim haram oldu. Obası talan canım, min yara alan canım, yurtsuza yurt verərdi, yuvasız qalan canım. Dərələyəz qalam oy, sən gərim oy, qalam oy, qoymur düşmən can verəm, yurt yerimdə qalam oy. Bülbüllər dağda qalıb, şamama tağda qalıb, gidər gün uşaq ölüb, cəsədi dağda qalıb. Bir kəsə əl açmadıq, dəymədik, dolaşmadıq, yurt xaraba qalanda bayquş tək ulaşmadıq. Yanağımda yaş yandı, küprik yandı, qaş yandı, odu sönən ürəyim dəmirdəndi, daşdandı. Qəmli könül dağa bax, zirvəsində ağa bax, kafirlə dost olandan sinəm üstə dağa bax. Dağlar didər günlərə, bağlar didər günlərə, kimsə hesab verəcək ağlar didər günlərə. Xaliqim yalan deyil, şər zəfər çalan deyil, min il keçsə də zor il, qan yerdə qalan deyil. Yarım dərələyəzdə, varım dərələyəzdə, gün olsun oğul toyu, görüm dərələyəzdə.